Heydər Əliyevli çərçivəsində tədbirlər də ölkə boyu davam etdirilir. Növbəti tədbir Yevlaxda keçirilib. Çıxışlarda Ulu Öndərin tarixi şəxsiyyət olmaqla bərabər tarix yaradan şəxsiyyət olduğu bildirilib. Müstəqil Azərbaycanın Heydər Əliyevin şah əsəri olduğu diqqətə çatdırılıb. Ümummilli liderin yaratdığı dövlətçilik məktəbinin üstünlüklərindən danışan natiqlər, Prezident İlham Əliyevin bu məktəbi yeni dünyanın müasir tələbləri ilə zənginləşdirdiyini qeyd ediblər. Bunun nəticəsi olaraq Azərbaycan hazırda ən qüdrətli dövrünü yaşayır. Heydər Əliyev Əliyevin əsasını qoyduğu yeni neft strategiyası Azərbaycanı dünyanın yeni enerji gücünə, ölkəmizi qlobal nəqliyyat logistik məkana çevirib. Böyük zəfərin də Heydər Əliyev ideyalarının təntənəsi olduğu qeyd edilib.